Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xəbər verdiyimiz kimi, xalq artisti Rafiq Hüseynov yanvarın 28-də 1-ci vitse prezident Mehriban Əliyevanın göstərişi ilə xəstəxanaya yerləşdirilib. Bugün xalq artisti Mənsum İbrahimov Rəmişi xəstəxanada ziyarət edib. O, bununla bağlı məlumatı sosial şəbəkədə Rəmişlə birgə şəkil paylaşaraq verib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.